Ölkəmizdə rezident əsaslı akreditasiya olan diplomat korpusunun nümayəndələri Qarabağ səfərlərinə Füzuli havalimanı ilə tanışlıqdan başladılar. Prezidentin Qarabağ İqtisadi rayonuna daxil olan işğaldan azad edilmiş ərazilərdə xüsusi nümayəndəsi Emin Hüseynov yenidən qurma və bərpa işləri barədə xarici diplomatları məlumatlandırdı. Sonra qonaqlar Füzuli şəhərinin köhnə mərkəzini ziyarət etdilər. Onlara Ermənistan işğalı dövründə şəhərdəki bütün mədəni abidələrin, binaların dağıdıldığı, ətraf mühitinə, ekologiyasına ciddi zərbələr vurulduğu barədə məlumat verildi. Diplomatlar Əhmədbəyli Füzuli Şuşa avtomobil yolu üzərində tikintisi başa çatmaqda olan tunelə baxdılar. Ardınca Şuşaya səfər edən qonaqlar burada tikilməkdə olan infrastruktur layihələri ilə də tanış oldular. Füzuli daha sonra Şuşada görülən işləri tanışdıqdan sonra diplomatik korpusun nümayəndələrinin iştirakı ilə mədəniyyət beşiyimizdə beynəlxalq əməkdaşlıq imkanlarına dair konferans fəaliyyətə başladı. Və konferansın gündəliyində isə işğalda azad edilmiş ərazilərdə bərpa və yenidən qurma sahəsində görülən işlər və planlar və post-münaqişə dövründə mina təmizləmə və şəhər salma potensialının istifadə edilməsi məsələləri dayanır. Beynəlxalq konferansda prezidentin köməkçisi Hikmət Hacıyev bildirdi ki, Türkiyə və Azərbaycan regionda dayanıqlı sülh istəyir. Bunun üçün də Ermənistana əl uzadıb normallaşma üçün çalışır. Bu iki ölkə Ermənistan üçün yaxşı tərəfdaş ola bilər. Hazırda Avropa İttifaqı, o cümlədən Rusiya tərəfindən iki tərəfli əsasda sülh üçün cəhdlər göstərilir, imkanlar təqdim edilir. Azərbaycan da bunda maraqlıdır. Avropa İttifaqı Şurası Prezidenti Şarl Mişelin vasitəçiliyi ilə bu ayın sonunda Brüsseldə Azərbaycan və Ermənistan liderlərinin görüşü keçiriləcək. Görüşdə Azərbaycan və Ermənistan arasında sülh sazişinin mətninin hazırlanması ilə bağlı işçi qrupunun təşkili razılaşdırılacaq. Ancaq bütün bu proseslə bağlı Ermənistan tərəfindən tərəddüdlər gördük. Həmçinin Ermənistan və Azərbaycan baş nazirlərinin müavinləri Moskvada görüşəcəklər. Onlar nəqliyyat, kommunikasiya və delimitasiya məsələlərini müzakirə edəcəklər. Hazırda ilk ölkə arasında danışıqlar əsasən sərhədlərin delimitasiyası, humanitar, nəqliyyat, kommunikasiya və sülh sazişinin hazırlanması istiqamətində aparılır. Hikmət Hacıyev Ermənistanın minalama siyasətinin bu gün də davam etdirildiyini diqqətə çatdırdı. Bunlara baxmayaraq, münaqişə başa çatandan sonra Birləşmiş Millətlər Təşkilatının Ali Rəhbəri tərəfindən hələ də regiona səfər olunmuyor. Təəssüflər olsun ki, BMT Təhlükəsizlik Şurasının qətnamələri 30 il masa üzərində necə qaldısa, bu məsələdə də BMT rəhbəri tərəfindən hər hansı ciddi fəaliyyət müşahidə edilmir. Prezidentin köməkçisi ATT-in Minsk qrupu, Fransa və ABŞ-nin Azərbaycandakı səfirlərin dəvət edilmələrinə baxmayaraq, Şuşaya gəlməmələri, Laçın şəhərinin Sus və Zabux kəndlərinin Azərbaycanın nəzarətinə keçməsi məsələləri barədə fikirlərini bildirdi. Bu tədbirdə yenə də iştirak etməyən iki dövlət var ki, onları məxsusilə getmək istərdim. Bu Amerika Birləşmiş Ştatları və Fransadır. Və onların burada iştirak etməsini biz başa düşə bilmirik. Düzdür, Şuşa şəhərinin onların iştirakinə bir ehtiyacı yoxdur. Gələ də bilərlər, gəlməyə də bilərlər. Yəni ki, bundan sonra biz onları dəvət etməyəcəyik. Laçın şəhərinin dünən mərkəzinin Azərbaycan silahlı qüvvələrinin nəzarətinə götürülməsi, Zabux və Sus kəndlərində Azərbaycan silahlı qüvvələrinin yerləşməsi, yəni ölkəmizin tam nəzarətinə keçməsi bir daha da ona dəlalət edir ki, beynəlxalq ictimaiyyətin nümayəndələrinə də bu barədə məlumat verdik. Həmçinin də üç tərəfli bəyanatda da müəyyən olunmuş şərtlərdən biridir ki, Azərbaycan Respublikası Laçın şəhəri üzərində də öz suverenliyini tam şəkildə bərqərar etmiş oldu. Yenə də onu getmək istərdik ki, cənab prezident nəyi, nə zaman və necə edəcəyini siyasi, diplomatik, hərbi və digər ölkəmizin resurslarına və imkanlarına istifadə edərək xalqımızı bu hədəflərə çatdırır. Və dünən cənab prezident tərəfindən olan o tweet də düşünürəm ki, müharibə dövründə yaşadığımız o sevincləri cənab prezident bir daha da hər bir Azərbaycan vətəndaşına yaşatmış oldu. Prezidentin Şuşa rayonunda xüsusi nümayəndəsi Aydın Kərimov, Qarabağ İqtisadi rayonuna daxil olan işğaldan azad edilmiş ərazilərdə, Prezidentin xüsusi nümayəndəsi Emin Hüseynov, Prezidentin Şərqi Zəngəzur İqtisadi rayonuna daxil olan Zənginan rayonunda xüsusi nümayəndəsi Vahid Hacıyev, Şəhər Salma və Arxitektura Komitəsinin sədri Anar Quliyev, Mina Təmizləmə Agentliyinin İdarə Heyətinin sədri Vüqar Süleymanov görülən işlər barədə qonaqları məlumatlandırdılar. Füzuli Şuşa yolunun inşası ilə bağlı xüsusi təqdimatlar keçirilib. Bilirsiniz ki, yeni inşə olunan sürətli yolun, birinci kateqoriyalı yolunun inşası artıq aktiv fazadadır. Orada qonaqlar görülən işlərə əyanə tanış oldular, tunellərdə oldular, yadıqların çıxısına maraqlandırdılar, bir çox suallar verdilər. Hiss olunur ki, onlarda bu
görülen işler çok hoş təsirat yaradır. Azərbaycanın bu yöndeki kararlılığı ve iradesiyle Laçın artık Azərbaycan toprağı olduğu bir kez daha bu kayıtla beraber sağlanmış oldu. Ankara'dan Fuzuli koduyla bir uçuşun gerçekleşmiş olması artık bizim açımızdan da önemli. Biliyorsunuz ilk uçuşu Sayın Cumhurbaşkanımız yapmıştı. Devlet Başkanı olarak ilk resmi uçuş Fuzuli Havalimanı'na. Ama tarifeli uçuş olarak da Ankara'dan yapılmış olması bizim açımızdan sevindirici. Karabağ'da olmaktan büyük mutluluk duyuyoruz. Azerbaycan devletinin kendi alanlarını uluslararası hukuk çerçevesinde yeniden entegre etmesi bizi çok sevindiriyor. Tabii aynı zamanda Karabağ'ın böyle hızlı bir şekilde onarım sürecinden geçmesi, güzel yatırımların yapılması ve burada hissettiğimiz o güzel manevi kahraman hava bizi çok sevindiriyor. Qeyd edək ki, Bakıda diplomatik korpusun eləcə də Azərbaycanda akreditdə olunmuş Türkiyə, Rusiya və İrandakı diplomatik korpusun nümayəndələri, həmçinin bir sıra ölkələrin İstanbuldakı baş konsulları, beynəlxalq təşkilatların təmsilçiləri və Türkiyə hökumətinin rəsmiləri konferansın işinə qatıldılar. Toruq Quluzadə, Nuran Ələkbərli, Orxan Qasımlı, Vüsal Qaraca, ASTV Xəbər.